Bir nəfər oğlunu gətirdi Həzrət Əlinin yanına. Dedi, ya Əmir Əl-Möminin, oğlumdan necə aranam? Dedi, niyə? Dedi, bilmirəm, elə bil sizə məhəbbəti azdı bunun. Gəlmişəm bir danışasan ondan. Özümüz əhl-i beyt sevərik, bu uşaqdan nəsə necə aranam, gözündə o sevgini hiss eləmirəm. Həzrət Əli soruşdu, adın nədir? Falan. Bir iki cümlə danışdı, dedi, apar. Dedi ki, aparım, amma necə aranam? Dedi, apar. Apar. Gəldilər evə, oturdular, ana süfrə salıb yemək verməyə. Uşaq hanı yoxdur. Haradadır, getdi gördü o bir otaqda. Gördü, dizlərim qucaqlayıb ağlayır. Deyir, oğlum, gəl yemək yeməyə. Deyir, mən darıxmışam ağa üçün. O kim idi? Onun gözlərində olan o sevgi üçün darıxmışam ana. Yemək boğazımdan keçmir. Gördün, işini həll elədi o cavanın. Bir dəqiqə danışmaqla, mən ələl-əsəlamı çağırıram bu gecə. Aa, bax, biz də gəlmişik, belə baxasan bizə ki, day, bir də çıxıb getməyək də day. Nə qədər olar, gedir, hər il gedir yaxı təzdən. Ramazan ayı bitəcək, yenə gedəcək günahlarımızın dalıcam. Özümüzü tanıyırıq. Elə nəzər elə ki, bu dəfə getməyək, yorulduq gedib gəlməkdən. Yorulduq gedib gəlməkdən. Nə qədər biz eyni günahlardan Qədir gecəsində tövbə eləyib, təzdən eyni günahları təkrar eləyəcək. Ey Davud, Allah deyir, hansı dərddir bəndə qapıma gəldi, dərdinə dərman eləmədim. Hansı hacəti olan qapıma gəldi, hacətim vermədim. Hamıya qarşı rəhəmlidir. Kafir dedi ki, Musa, Allah'a denənkindən onu Allah kimi qəbul edirəm, nə neymət istəyirəm, mən heç onu qəbul eləmirəm, heç neymətini də istəmirəm. Yenə də Musa Peyğəmbər xəcalətlə gəldi. İlahi, bir dinsiz bəndən, kafir bəndən belə söz dedi. Dedi ki, mən Allah'ı istəmirəm, onun neymətini də istəmirəm, üz çevirir çevirsin, əsəbidir nədənsə, bilmirəm nə idi. Allah nə cavab versə yaxşıdır, Musa, mənim salamı bəndəmə çatdır. Denən ona ki, o bəndəlikdən əl çəksə də mən Allahlıqdan əl çəkməyəcəm. Mən yenə neymətlərimi verəcəm ona. Musa qayıdır, kafir kəsdi yolunu. Dedi, dedin Allah'a mənim sözümü? Dedim, dedi, bəli. Bəs nə dedi? Birinci sözü bu oldu ki, mən Allah dedi ki, salam deyim sənə onun adından. Kafir bəndəsinə salam göndərən Allahdır. Mənim Allahım sənə dedi ki, çatdırım, dedi ki, sən bəndəlikdən əl çəksən də Allah Allahlığından əl çəkməyəcək, o neymətlərini yağdıracaq. Deyir, bunu danışa-danışa Musa Peyğəmbər gördü, o kafir diz çöküb ağlayır. Deyir, Musa sənin Allahın belə Allahdır, bəs mən niyə indiyəcən tanımamışam? Mən niyə indiyəcən düşmən olmuşam? Musa nə gözəl Allahım var, mən onunla vuruşuram, o məndən əl çəkmir, dedi, bəli, mənim Allahım belədir. Tanış elə mən o Allahla, mən istəyirəm ömrümün qalan hissəsini ona bəndə olum. Bu Allaha günah eləməzlər. Mən Allahın huzurunda sizin hamınızın adından etiraf edirəm. Deyirəm, ilahi, qəsdən bilə-bilə günah eləmişik biz. Deyəm, məri bilməmişik. Qəflətdə olmamışıq, bilə-bilə günah eləmişik. İmam Hüseyin əleyhissalamın Ərəfə duasında var. Ənəlləzi etəmətdu. Mən o kəsəm ki, bilə-bilə günah elədim. Niyə o vaxtda məni vurmadın? Niyə cəza vermədin? Bilirsiniz, hədislərdə var ki, mələklər neçə yerdə Allaha etiraz eləyir. Deyir, ilahi, day, bəsdir, bu nə qədər abırsızlıq eləyir, bu nə qədər günah eləyir. Allah nə cavab verir? Deyir, dəyməyin, siz qarışmayın. Bəlkə Qədir gecəsində qayıdar. Hər il gəlir də Qədir gecəsində səsküyə düşür gəlir, axına düşür gəlir, dəyməyin. Həmin anda vura bilərdin. Günah üstündə vura bilərdin. Vurmadın, dedin ki, iş yüz olmasın. Mənim bəndəmdir, mən bilərəm. İlahi, səndən xahiş edirəm, bu gecə məndən soruşma. Niyə gec gəlmisən, niyə indi gəlmisən? Demə mənə ki, iş işdən keçib, Allah eləməsin, həkimə gedirsən, bəzən baxır vəziyyəti və deyir, nə gec gəldin, iş işdən keçib, aparın. Düz deyim, həkim bəzi xəstəyədir, əlaçsızdır, gec gəlmişsiniz, gecikdirmişsiniz. Elə bir günahkar var, Allah desin ki, gec gəlmişsən, valla yoxdur. Allah həkimlər kimi demir. Hansı vəziyyətdə gəlirsənsə, gəl, heç vaxt demir, buraxmısan, gecikmisən, vaxtı keçirmisən. Qayıt get, bir nəfəri qayıtarmır. Deyir ki, hasan gəlmisən, ölümcülsən, əsas gəlib çata bilmisən, bu lazım idi mənə.
Ya ibadiyellezine esrafu ala enfusihim. Ey mənim günahla özünə zülm eləyən bəndələrim. La təqnatu min rəhmətillah. Allahın rəhmətindən ümitsiz olmayın. İnnəllaha yəğfiru zunuba cəmi'a. Allah bütün günahları, istisnasız ən ağır günahları bağışlayar. Mən hədisdə görmüşəm, əməlləri yazan mələklər şikayət edir Allaha. Deyir, hər gün günah eləyir, yazırıq. Biz utanırıq, bu utanmır. Yorulmuşuq bunun günahlarını yazmaqdan. Allah deyir, Allah'ın da olsun mənim çox ürəyim yanır bu hədisləri oxuyanda. Allah deyir ki, amuruhum bis səbr. Mələklərə deyir ki, mənim mələklərim, darıxmayın, səbr eləyin. Elə bir atıya balasından şikayət edirlərləri, bilməz nə desin. Mələklərə deyir, səbr eləyin, dözün, səbr eləyin. İnşallah qayıdar, qayıdar. Bir gün peşman olar, dönər. Və gələndə nə deyir? Bir xoş gəlmişsiniz. Sizi gözləyirdim nə vaxtı, hardaydınız? Bütün bunları deyəndən sonra Allah bir sözü nə deyir? Deyir, bir sözü niyə mən belə rəftar edirəm? Və ənə əcvədül əcvədin və ərhəmur rahimin. Çünki mən səxavətlilərin səxavətlisiyəm. Çünki mən rəhimlilərin rəhimlisiyəm. Əleyhissalam Salmanın kəfəninə nə söz yazdı? Ən üstün sahabəsi idi Peyğəmbərin Salman. Əleyhissalam kəfəninə yazdı Salman, səndən soruşsalar niyə əliboş gəlmisən? Dinən mən kərim şəxsə qonaq gəlmişəm. Kərim şəxsin huzuruna əliboş gedərlər. Ədəbsizlik olar nəsə aparmaq. Bir oğlan anasına vəsiyyət elədi. Dedi, anam, mən bilirəm ürəyin gəlməyəcək, amma mən çox günahkaram, özümü tanıyıram. Mən öləndən sonra qədim cəmaat günahkarları dəfn eləməzmiş əvvəllər. Deyir, mənim cənazəmə yaxın düşməyəcəklər, amma sən məni kəndirlə bağla, sürüyə-sürüyə apar, cənazəmə apar. Deyirəm ki, ilahi, fərari bəndövü, səndən qaçan bəndövü gətirmişəm. Ana deyir, gözü yaşdı, günahkar oğlunun cənazəsini sürüyə-sürüyə, ağlaya-ağlaya deyir ki, oğlumun vəsiyyətidir. Demişdi, deyim sənə, ilahi, fərari səndən qaçan bəndəyə gətirmişəm. Tez peyğəmbərlərin birinə vəhiy eləyir. Get dinən ki, ana, burax kəndirdən əli, onu bizə həval elə. Onu bizə həval elə, onu əziz qonaq kimi qarşılayacam. Allah peyğəmbər, Allahı bu gecə Əli ibn Əbu Talib and verirəm. O qədər təvazökar idi, gəldi, dedi, ya Rəsulallah, Allaha dinən məni bağışlasın, mənim günahımdan keçsin. Peyğəmbər əlini duaya qaldırdı, Allahümmə bi haqqı Əli, iğfirli Əli, ilahi sənə and verirəm, Əliyə əlini bağışla, Əlinin haqqını and verirəm, əlini bağışla. Dedi, ya Rəsulallah, bu necə dua idi? Dedi, baxdım, hər tərəfə baxdım, səndən əziz bəndə tapmadım, Allah ona and verim, özvə and verdim. Bu gecə şəhadət yatağındadır. Bir nəfər dostlardan mənə yazdı ki, Həzrət Əbəlfəzin adını çəkin bugün. Elə bu söhbətimdə Həzrət Əbəlfəz də yad olunsun. Deyir, gözün açdı, baxdı, ələləsələm, dedi ki, bəs Abbas Əbəlfəz hardadır? Dedilər, ya Əmir Əl-Möminin, obru otaqdadır. Xəcalət çəkir, deyir, Fatimənin uşaqlarının yanında mənim nə işim var? Mənim nə ləyaqətim var Zəhranın balalarının yanında, deyənim. Düzdür, atam Əmir Əl-Möminindir. Anam ki, Fatimə deyil. Mənim anam bunların kənizidir. Mən bunların qulamıyam. Zeynəb gəldi. Xanım Zeynəb gəldi. Gördü, başını divara söküyüb, ağlayır. Əlindən tutdu, gətirdi. Deyir, ələləsəlam gözünü açdı, Həzrət Əbəlfəzin əlini götürdü, İmam Hüseynin əlinə birləşdirdi. Dedi, Abbas Hüseynin bir çətin günü olar, o gün tək qalar, qərib olar, heç kəs olmaz, o gün qardaşı tək qoyma. Görürlər özündən gedir ələləsəlam, arada özünə gəlir, baxır, deyir, Allah, Allah fil Qur'an. Quranı sizə tapşırıram. Allah, Allah, fissəlah, namazı sizə tapşırıram. Yenə gözünü yumur, gözünü açır, deyir, Allah, Allah, fil əytam, yetimləri sizə tapşırıram.
Ne kadar ki özü sağ idi, yetimlere deyirdi, sizden soruşsalar demeyin ki biz yetimi. Deyin bizim atamız Ali'di. Siz atasız değilsiniz. Bundan da sonra oğlanlarına vəsiyyət edir. Deyir, yetimleri size tapşırıram. Yine gözün yumdu. Gördüler ki, yine gözün açtı, nese fısıltıyla deyir, taqətdən düşüb. Gördüler yavaş yavaş deyir, salam olsun size ey Allah'ın meleğleri. Salam olsun size ey peygamberler. Salam olsun sana ya Resulallah. Baxdı dedi, əməl eləyənlər bu məqam için əməl eləsinler. Peygamberə, Həzrət Zəhraya salam dedi, gördüler ruhu pərvaz elədi. Evdən ağlamaq səs ucaldı. Bu gecənin qaranlığında İmam Həsən aparır əlini dəfn eləməyə. Aparır qaranlıqda dəfn eləyir, qayıdır. Görür bir xarabalığın içində bir nəfər qoca kişinin sızıltı səsi gəlir. Ağlaya ağlaya deyir, Həbibi, Həbibi, ərəb dilində Həbibi, yəni ey istəyilim, ey sevdiyim şəxs, Həbibi, Həbibi. Görür ki, bu yaman sızıltı ilə ağlayır. Daxil olur xarabaya deyir, ay aqsaqqal, ya şeyh, niye göre böyle narahatsan? Deyir, ağa, mən cüzam xəstəsiyəm, dəri xəstəsiyəm. Öz yaxınlarım məni evdən çıxardıb, şəhərdən çıxardıblar, bu xarabalıqda qalıram. Heç kəs mənə yaxın gəlmir. Amma bir mehriban ağa var idi, gözüm də görmürdü o kimdi. Hər gecə gəlirdi, mənim başımı alırdı dizinin üstünə, mənə yemək gətirirdi, mənə nəvaziş eləyirdi. Bir gündü gəlmir, nigaranam. Görəsən kimdi o? Gəlmir, gözüm qalıb onun yolunda. İmam Həsən deyir, heç bilirsən o kim idi? O möminlər əmiri Əli ibn Əbi Talib. O mənim atamdı. İndi onu dəfn eləyib qayıdırıq. Deyir, ağladı. Dedi, ağa bir xahiş eləyəsəm onlar, mən aparın onun məzarının üstünə. Mən bilmirdim o Əli idi. Məzarı gizli olan Həzrət Əlinin qəbrinə məhrəm olur o adam. Gətirirlər deyir, əllərini deyir İmam Həsənə ki, əlimi qoy qəbrin üstünə, əlini aparır, qoyur, ağlaya ağlaya deyir, Həbibi, Həbibi, deyir, o qədər deyir, deyir, canı bədənindən çıxır. O da qovuşur öz ağasına, öz mövlasına. Mən də əleyhissalamdan belə bir nəzər istəyirəm bu gecə. Bizə nəzər eləsin, bizə baxsın ki, biz də ömrümüzün sonuna qədər bu qapıdan ayrılmayaq. Həmişə bu qapıda qalaq. Bu qədir gecəsində əsas istəklərimizdən biri budur.